Gürcistan'ın həbsdə olan sabiq prezidenti Mikhail Saakashvili müalicədən imtina edib. Gürcistan'ın Qori hərbi hospitalında müalicə olunan 3-cü prezidenti müraciət yayıb. O, istənilən tipi müalicəni dayandırdığını deyib. Saakashvili bildirib ki, onun həbsdə olan görüntülərin yayılması ilə bağlı Dövlət Müfəttişliyi Xidmətinin Ədliyyə Nazirliyinə qarşı tətbiq etdiyi sanksiyalar təmin olunana qədər müalicə kursunu dayandıracaq. Ex-prezident həmçinin qeyd edib ki, xüsusi penitensiyar xidmətin əməkdaşları çərşənbə axşamı onun yanına gəlib və bildiriblər ki, o noyabrın 8-də həbsxana xəstəxanasına aparıldıqdan sonra palatada tibbi analizatoru itələyərək yerə atdığına görə intizam tədbiri olaraq televizordan istifadə imkanından məhrum edilib. Mikhail Saakashvili onu da bildirib ki, 4 saata yaxın tibb müəssisəsinin qarşısında gözləyən anası ilə görüşə bilməyib. Qeyd edək ki, Dövlət Müfəttişliyi Xidməti Gürcistanın Ədliyyə Nazirliyini noyabrda Saakashvilinin qida əlavələrini qəbul etdiyini və keçmiş liderin Qıldani xəstəxanasına çatdırılmasını əks etdirən kadrlar dərc etdiyinə görə 2,5 min lari, təxminən 810 dollar cərməliyib. Dövlət müfəttişi hesab edib ki, Ədliyyə Nazirliyi fərdi məlumatları mühafizəsi haqqında qanunu pozub.